Salam, hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı efirdədir. Naxçıvan Dövlət Universitetinin 50 illik yubileyi Babəş rayonunda da qeyd olunub. Tədbiri Muxtar Respublikanın Təhsil Naziri Məmməd Qaribov açaraq elm və təhsilin hər tərəfli inkişafına göstərilən yüksək dövlət qayğısından danışıb. Nazir qeyd edib ki, təhsil 2016-cı ildə Muxtar Respublikada ümumilikdə 3414 şagird yerlik 12 məktəb binası istifadəyə verilib. Üst tədris müəssisəsi isə yenidən qurulub. Naxçıvan Dövlət Universiteti ilə ümumi təhsil məktəblərinin birgə fəaliyyəti təhsil strategiyasının əsasını təşkil etməlidir deyən nazir, Muxtar Respublikada 500-700 bal intervalında nəticə göstərən abituriyentlərin məhz Naxçıvan Dövlət Universitetini seçməsini bu ali təhsil ocağına olan inamın ifadəsi kimi dəyərləndirib. Nazir universitetin 50 illik yubileyi münasibəti ilə universitet əməkdaşlarını təbrik edib və ali təhsil ocağının gələcək fəaliyyətində uğurlar arzulayıb. Naxçıvan Dövlət Universitetinin yarandığı gündən müasir dövrümüzə qədərki inkişaf yoluna nəzər salan rektor, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov ali təhsil ocağının klassik həm də dünyəvi bir universitet olduğunu vurğulayıb. Qeyd olunub ki, dünyanın 50-dən çox universitetinin 80-dən çox tanınmış ali təhsil ocağı ilə beynəlxalq əməkdaşlığa malik olan universitet Tempus proqramı çərçivəsində 5 beynəlxalq layihənin iştirakçısıdır. Rektor universitetin 2014-cü ildə 799 balla, 2017-ci ildə isə 827 balla Azərbaycan Respublikasının ali məktəblərinin reyting cədvəli üzrə birinci yerə layiq görülməsini bu ali təhsil ocağının artan nüfuzunun göstəricisi kimi qiymətləndirib. Tarix Filologiya Fakültəsinin dekanı, tarix üzrə fəlsəfə doktoru Dosent Rəsul Bağırov qeyd edib ki, fəxr ediləsi haldır ki, Babəş rayonu və kəndlərindəki müəllimlərin, ziyalı və dövlət məmurlarının bir çoxu məhz Naxçıvan Dövlət Universitetinin məzunlarıdır. Babəş rayon təhsil şöbəsinin müdiri Ovni Muradov yerli kadrların hazırlanmasında Naxçıvan Dövlət Universitetinin mühüm rola malik olduğunu ön plana çəkib. Sonra Naxçıvan Dövlət Universitetinin İnkişaf Yolu adlı filmə baxış olub. Rayon Mədəniyyət Evində keçirilən yubiley tədbirində İncəsənət Fakültəsinin bir qrup tələbəsi konsert proqramı ilə çıxış edib. Qeyd edək ki, Babəş rayonunda təşkil olunan bu mərasimlə Naxçıvan Dövlət Universitetinin 50 illik yubileyinin müxtar respublikamızın rayonlarında qeyd olunması ilə bağlı silsilə tədbirlərə yekun vurulub. Səadət Əliyeva, Cülay Tahirli, Akşin Məhərrəmov, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində 15 iyun Milli Qurtuluş Günü münasibəti ilə İncəsənət Fakültəsinin İfaçılıq Kafedrasının baş müəllimi Fərdə Ağayevanın tələbə və magistrlarla birgə konserti keçirilib. Rektor, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərrəmov bayram münasibəti ilə universitet kollektivini təbrik edərək bildirib ki, 1993-cü ildə xalqın təkidli tələbi ilə ikinci dəfə hakimiyyətə qayıdan Ulu Öndər Heydər Əliyev iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilib. Heydər Əliyev böyük risklərə baxmayaraq xalqın qurtuluşu missiyasını cəsarətlə öz üzərinə götürüb. Bununla da ölkədə uzun illər davam edən gərginlik və qarşıdurma səngiyib, respublikamız vətəndaş müharibəsindən və parçalanma təhlükəsindən xilas olub. Beləliklə bu mühüm tarixi gün xalqımızın yaddaşına Milli Qurtuluş Günü kimi həkk olunub və 1997-ci ildən etibarən parlamentin qərarı ilə rəsmi bayram kimi qeyd olunur. Rektor konserti eyni zamanda universitetin 50 illik yubileyinə töhfə kimi dəyərləndirib. Bayram münasibəti ilə təşkil olunan tədbirdə konsertmeyster, ifaçılıq kafedrasının baş müəllimi Fərdə Ağayevanın peşəkar fortepiano müşayiəti ilə görkəmli Azərbaycan bəstəkarları Fikrət Əmirovun 1001 gecə baletindən Mərcanənin rəqsi, Eldar Mansurovun melodiya, Tofiq Quliyevin darıxma, məşhur xarici bəstəkarlardan Erin Liu'nun qış sanatası, Joseph Haydn'ın fortepiano üçün konsert birinci hissə və Ludwig van Beethoven'ın fortepiano üçün konsert birinci hissə əsərləri səslənib. Kənan Məmmədli, Gülzar Allahyarova, Nigar Seyidzadənin fortepiano, Ələşkər Cəlizadənin qarbon, Gülmira Əliyarovanın skripkada ifaları tədbir iştirakçılarına yüksək ovqat bağışlayıb. Tədbirin sonunda xatirə şəkli çəkdirilib. Nərmin Cəbbarova, Talih Haqverdiyev, ITV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.